Otellər və Restoranlar Assosiasiyası İdarə Heyətinin sədri Samir Dübəndinin sözlərinə görə, Formula 1 yarışları həm Azərbaycanı daha çox tanıdır, həm də turizm cəlbinə imkan yaradır. Ümumiyyətlə, Formula 1 azarkeşləri heç də kasıb turistlər hesab edilmir. Əksinə, daha yüksək rifah halı olan insanlardır. Məhz bu səbəbdən də bahalı yüksək segmentdə olan otellərin dolum faizi yüksəkdir. Bugün TV vasitəsilə Formula 1 yarışlarını 600 milyondan artıq insan izləyir. Ötən ilin rəqəmlərində isə göstərilirdi ki, Bakıda keçirilən yarışlara 80 milyondan artıq insan izləyib. Bu, Azərbaycanı xaricdə tanıtmaq üçün yaxşı vasitədir. Samir Dübəndi bildirib ki, fərdi mənzillərin də kirayə verilməsi halları artıb. Ötən il apardığımız monitorinqlər zamanı məlum oldu ki, yalnız şəhərin mərkəzində 1300-dən artıq mənzil turistlərə kirayə verilib. Bu il bu rəqəm dəfələrlə artıb. Yay vaxtı bunları bir daha ölçəcəyik. Təbii ki, buna ehtiyac var. Adətən bu xərclərinə qənaət etmək istəyən, kiçik qrup şəklində yaxud ailə ilə gələn turistlərdə mənzil sahibləri özləri qərar verir ki, onu kirayə versin. Amma burada başqa bir neqativ məsələ var. Belə ki, mənzilləri kirayə verərkən biznes fəaliyyəti ortaya çıxır. Bəziləri vöyn almır, qeydiyyatdan keçmir, bir sözlə vergidən yayınır, bəziləri kommunal ödənişləri əhali qrupu abunəçilər üçün olan qaydada ödəyir. Bəzən qonşular şikayət edir ki, səs-küy olur. Amma turisti də nəzərə almaq lazımdır ki, onlar bura əylənməyə gəlib. Amma əsas məsələ budur ki, onlar orta və kiçik otelçiliklə rəqabət təşkil edirlər. Məncə, Vergilər Nazirliyi onlarla məşğul olmalıdır. Çünki belə rəqabət ədalətsiz mühit yaradır. Kiçik və orta otellərin bəzi xərcləri var. Amma mənzillərdə belə bir şey yoxdur. Assosiasiya rəsmisi hesab edir ki, mənzillərin kirayə verilməsi ilə bağlı nəzarət mexanizmləri hazırlanarkən xarici təcrübə nəzərə alınmalıdır. Biz monitorinqlər zamanı bir sıra dünya şəhərləri ilə müqayisə apardıq. Məsələn, Amsterdam, Barcelona, Paris, Almaniyanın bir sıra şəhərlərində mənzillərin icarə verilməsini dövlət məhdudlaşdırır. Mənzillərin il ərzində maksimum 1-2 ay icarəyə verilməsinə icazə var. Bu da turistlərin ən çox gəldiyi mövsümə düşür. Çünki həmin vaxt turistlər üçün otellərin nömrə fondu çatışmır.